Azərbaycanda növbəti növbədən kənar seçkilər başlayacaq. Sizcə bu hakimiyyətin daxilində böhranların olmasının göstəricisidirmi? Əvvəl onu qeyd edeyim ki, böhran göstəricisi heç zaman növbədən kənar prezident seçkiləri ilə sonuclana bilməzdi. Çünki böhran olanda adətən çalışırlar ki, hakimiyyəti daha çox qorusunlar və seçki filanla yeni bir kataklizm yaratmasınlar. Adətən böhran bu cür tənzimlənir. Amma növbədən kənar prezident seçkilərinə getməsi əslində biraz da içərdə və cəmiyyətdə mövqelərin sabit və qələbə çalmaq üçün şansların böyük olduğu dövrdə daha çox müddətin əldə olunması üçün gedilir. Məsələn, növbədən kənar prezident seçkilərinə post-sovet ölkələrində bir sıra respublikalar gedib, onlardan tutaq ki, Gürcüstan Saakaşvili vaxtı ilə növbədən kənar prezident seçkilərinə getmişdi, Qazaxıstanda Nursultan Nazarbayev növbəti dəfə növbədən kənar prezident seçkilərinə getmişdi və hər ikisi də qalib gəlmişdi və mən bilirəm, bu üçüncü fakt Azərbaycandakı post-sovet ölkələri içərisində növbədən kənar prezident seçkiləri keçirilir və prezidentin növbədən kənar prezident seçkilərində daha 7 il müddətinə, əvvəlki illər kimi 5 il müddətinə deyil, 7 il müddətinə seçilməsi ilə sonuclana bilər. Bu, stabillikdən və daxildəki qüvvələr balansının öz xeyrinə olmasından nəticələnən amillərdən biridir. Bunu görmək mümkün idi, yəni bu yenilik deyil. Azərbaycan Respublikasının konstitusiyasına sentyabrda olunan dəyişikliklər referendumdan sonra 101-ci maddənin birinci hissəsinə bir bənd artırmışdı. Prezident növbədən kənar prezident seçkiləri elan edə bilər. Əvvəlkilərdə əgər növbədən kənar prezident seçkiləri haqqında təlimat yalnız prezident öz vəzifələrini icra edə bilmədikdə və yaxud da vəzifəsindən bu və ya digər şəkildə getdikdə müddəası ilə sonuclanırdısa və növbədən kənar prezident seçkiləri bununla həyata keçirilirsə, indi artıq prezidentin özünün səlahiyyətləri var ki, növbədən kənar prezident seçkiləri keçirsin. Buna görə də hesab edirəm ki, növbədən kənar prezident seçkilərinin keçirilməsi ilə bağlı akt artıq referendumda öz təsdiqini tapmışdı və optimal zaman gözləyirdilər. Optimal zamanı da yəqin ki, indi müəyyənləşdiriblər. Hər kəs bu il Mehriban Əliyevanın əsas namizədlərdən biri olacağını bildirirdi, amma sonunda yenidən İlham Əliyevin namizədliyi ilə sürüldü. Sizcə bu iddialar əsaslı şəkildə idi, yoxsa... Hər halda hakimiyyət daxilində və yaxud da müxalifətdən olan qüvvələr, cəmiyyətin ictimai-siyasi aktivləri Mehriban xanım Əliyevanın birinci vitse prezident təyin olunmasından sonra belə bir iddia ilə çıxış edirdilər ki, növbəti prezident seçkilərində yəqin ki, namizəd olacaq. Amma mən düşünürəm ki, hakimiyyət içərisində öz namizədini dəyişmək üçün elə bir ciddi əsas yoxdur və hakimiyyət də öz namizədi ilə proseslərə qatılacaq. Niyə dəyişilsin indiki şəraitdə? Hələlik elə bir şərait onu dikti etmir ki, namizəd dəyişsin. Namizədə hakimiyyət o zaman dəyişir ki, ictimai-siyasi vəziyyət, ölkədəki və hakimiyyət daxili qruplaşmalar və s. olduqca gərgin pik nöqtəyə çatır və bu cür əslində gərginliyi aradan qaldırırlar. Hesab edirəm ki, nə Azərbaycan daxilində cəmiyyət olaraq, nə də hakimiyyət daxilində namizəd və yaxud da prezident seçkilərindən bağlı və bir gərginlik yoxdur ki, o gərginliyin fonunda da namizəd dəyişilsin. Yəni, siyasi dairələr və ictimaiyyət seçkiyə hazır olun. Məsələn, artıq məlumatlar yayılıb ki, Milli Şura seçkiyi baykot edəcək və İsa Qəmbər də seçkiyə biraz zaman qalmış, o da Biraz müxalifət zamansız yaxalandı. Zatən də müxalifət geniş spektrdə 2018-ci ilin hətta oktyabrında keçiriləcək prezident seçkilərinə hazır kimi görünmürdü. Amma indiki situasiyada daha çətin bir vəziyyət yaranıb. Əvvəla çox qısa zamanda qurultay keçirilməlidir. Bilirsiniz ki, qurultay keçirilməsi üçün hər bir partiyanın, əksər partiyaların nizamnaməsində prezident seçkilərində iştirak üçün qurultay keçirilməlidir. Fövqəladə qurultay ən tez müddətə çağırılanda 10-20 gün arası çağırılır nizamnamə tələblərinə görə köhnə qurultay nümayəndələrinin tərkibində. Məsələn, Ümid Partiyası olaraq bizim nizamnamədə qurultay verir prezidentliyə namizədi. Tək-tək partiyalar var ki, orada Ali Məclis və yaxud da başqa strukturlar müəyyənləşdirir. Ən azı qurultayın çağırılması üçün 10-15 gün vaxt gedəcək. Bu, texniki hazırlıqdan tutmuş, hətta nizamnamə tələblərinin yerinə yetirilməsi üçün. Bugün elan olunan prezident seçkiləri 2-3 gündən sonra artıq namizədi
sənədlərin verilməsi başlayacaq, proses başlayacaq və nəzərə alsaq ki, onun böyük bir qismi də, xüsusən təbliğat dönəminin böyük bir qismi də Azərbaycan xalqının ən qədim və möhtəşəm keçirilən bayramlarından biri Novruz bayramı günlərinə təsadüf edir, 10-12 günü həmin bayrama təsadüf edir. Artıq mənzərə aydın olar, ona görə müxalifətin iştirak faizi 11 apreldə texniki və demək ki, müddət baxımından olduqca çətindir. Boykotun da və yaxud da iştirak etməmənin də obyektiv, subyektiv səbəbləri var hər bir təşkilat üçün. Yəqin ki, biz də müzakirə edəcəyik, sabah geniş toplantımız olacaq rəisiyyət heyətinin və rəisiyyət heyətində bu məsələ ilə bağlı qərar qəbul edəcəyik seçkilərdə iştirak və ya iştirak etməmək ilə bağlı. Amma iştirak üçün şərait olduqca çətindir bugün. Çünki yenə deyirəm, həm qurultay çağırılmalıdır, eyni zamanda qurultaydan sonra dərhal imza toplamaq kampaniyası və s. Bunlar ağır şərtlərdir.